Dostlar, hər birinizi xoş gördük. Bugünkü dərsimiz, növbəti ekonomik dərsimiz normal paylanma dərsidir. Normal paylanmanın bir başqa adı da Gauss paylanmasıdır. Dərsə keçməmişdən qabaq hər birinizi kanalımıza abunə olmağa və zıngır düyməsini basmağa dəvət edirəm. Yeni gələn videoları tez bir zamanda görərsiniz deyə. Həmişəyə kimi keçdiyimiz kitab, öyrəndiyimiz kitab Introduction to Econometrics 5th Edition Christopher Daugherty'nin kitabıdır. Bu kitabdan siz əlavə biliklər əldə etmək üçün bu kitabdan öyrənə bilərsiniz. Normal paylanma nə deməkdir? Normal paylanma Gauss'un icad etdiyi kimi deyil, Gauss paylanması. Normal paylanma həyatda hər şeydə rastımıza çıxır. Normal paylanma hər hansı bir diapazonda paylanmış bir belə deyə də bir hadisə deyə, bir rastımıza çıxan bir dəyişən mi deyə, bir həyat hadisəsi mi deyə fərq etməz. Bu diapazonda onun paylanmasına deyilir. Bu nə ola bilər? Məsələn, deyək ki, temperaturdan danışsaq, sabahki temperaturun, məsələn, bizim müşahidələrimiz əsasında biz deyə bilərik ki, sabahki temperatur deyək ki, 20 dərəcə ilə, məsələn, 30 dərəcə arasında sentyabrda dəyişilir. 20 dərəcə ilə 30 dərəcə arasında temperaturun dəyişməsi bu ayda müxtəlif temperaturlar ola bilər. Gün ərzində müxtəlif hər dəqiqəsində, hər saniyəsində müxtəlif temperaturlar ola bilər. Və o temperaturların ən çox rastlananları var və ən az rastlananları var. Əlbəttə, təbii ki, əgər biz müşahidələrimizdən belə nəticəyə çıxmışıq ki, 20 dərəcə ən az rast gəlinəndir və 30 dərəcədə ən az rast gəlinəndir. Çünki bu elə bir ki, uc nöqtələrdir. Deməli, onun ortasına düşən 25 dərəcə temperatur daha çox rast gəlinən temperaturlardan biridir. Gəlin, bunları müəyyən bir misallarla mən sizə izah etməyə çalışım. Deməli, düşünün, yəni normal paylanma olaraq, yəni belə bir sizə misal verim. Deyək ki, Azərbaycanda yaşayan əhali. Yəni, Azərbaycanda yaşayan əhali var və bu, Azərbaycanda yaşayan əhalinin deməli, sayı, daha doğrusu orta boyundan söhbət gedir. Gəlin, belə bir xətt çəkək. Orta boy təqribən, mən elə düşünürəm, əlbəttə ki, mənim bu fikrimə görədir belə. Yəni, bu, əgər bura sıfırdırsa, bu, məsələn, deyək ki, 3 metrdirsə, məsələn, deyək ki, normal boy dəyişilir hansı hissələrdə? Deyək ki, məsələn, buradan başlayıb, deyək ki, məsələn, 50 santimetr, düzdürmü? 50 santimetrdən, 50 santimetrdən başlayır. Deyək ki, məsələn, 2 metr, deyək ki, 2.30-a qədər, yəni 2.20-yə qədər, 2.30 santimetrə qədər, yəni belə də yazmaq olur bunun əslində. Gəlin, mən bunu da metrlə yazım ki, sizin üçün 2 ifadə olmasın. 0.50 metrlə, 0.5 metrlə, 2.3 metr arasında dəyişən bir rəqəm alınır. Və bu paylanma, Azərbaycan əhalisinin 10 min nəfərini, hər birini biz burada qoyursaq, hər birini elə bir ki, boylarını burada düşsək, təqribən biz belə bir deməli belə bir rəqəm alacağıq. Yəni belə bir bu formada bir paylanma alacağıq və Azərbaycan əhalisinin sayı, yəni hər biri bunun içərisində belə bu formada paylanacaq. Yəni hər yerdə olacaq bu. Burada, məsələn, deyək ki, 1 metr, deyək ki, məsələn, bu hissə, məsələn, 1 metr 20 santidirsə, məsələn, 1 metr 20 santiyə, məsələn, düşəcək, məsələn, 200 min əhali. Və deyək ki, məsələn, bu hissə, məsələn, deyək ki, məsələn, 1.30-dursa, məsələn, 1.30-da düşəcək, məsələn, deyək ki, bir 800 min əhali. Amma insanların orta boyu var. İnsanların orta boyunun, müəyyən bir, deməli, orta boyu var. Orta boyu deyək ki, məsələn, bu hissədədir. Təqribən deyək ki, məsələn, Azərbaycan əhalisinin orta boyu deyək ki, 1.70, məsələn, 5-dir. Təqribən belə bir ölçü gedir, 1.75-dir. Deməli, ən çox rastlanan, yəni ən çox rastımıza çıxan rəqəm nə olacaq? 1.75 boyu olacaq. 1.75 boyu olacaq. Gəlin, bunu belə çəkək, belə, deməli, 1.75 boyu olacaq. Yaxşı, biz bunun x hissəsini, yəni bu boy hissəsidir əlbəttə ki, biz bildik ki, bu boydur. Yaxşı, bəs bu hissə nədir, bu hissə? Bu hissə artıq, deməli, probability-dir, yəni ehtimal. Ehtimal da yox, daha doğrusu paylanmadır.
probability density function. Deməli, Azərbaycan əhalisi 1.75 boyu ətrafında necə paylanıb? Bu tərəfdə də var Azərbaycan əhalisi say olaraq, bu tərəfdə də var Azərbaycan əhalisi say olaraq. Deməli, bölgü bu formada paylanıb. Əksər hadisələr, yəni normal paylanmaya tabi olan çoxlu, yəni deməli, çoxlu şeylər var, həyatda çoxlu misallar gətirmək olar. Elə əhalinin boyunu götürmək olar, sonra əhalinin çəkisini götürmək olar, çəkisini. Məsələn, daha nəyə götürmək olar? Məsələn, əhalinin deyək ki, məsələn, çörəyə olan tələbatını götürmək və s. Yəni çoxlu bir şeylər götürmək olar. Yenə də məsələn götürmək olar deyək ki, məsələn, temperatur. Yəni temperaturu göstəricilərin paylanması. Məsələn, il ərzində məsələn 365 gün varsa, hər gündə 24 saat varsa, hər saatda 60 dəqiqə varsa, hər dəqiqədəki orta temperaturları götürüb məsələn bir il ərzində müəyyən bir temperatur göstəricisinə nail ola bilər. O da yeni eyni ilə belə bir xətt və orada da belə bir paylanma olacaq. Məsələn deyək ki, il ərzində ən az temperatur, məsələn deyək ki, mənfi 10 dərəcədirsə, məsələn bu regionda ən yüksək temperatur isə müsbət 40 dərəcədirsə, deməli paylanma bu üzərinə gələcək. Deməli ortalama temperatur bizdə nə olacaq? Təqribən 25 dərəcə bir temperaturdan söhbət gedəcək. Yəni 25 dərəcə ortalama temperaturu 25 dərəcə olacaq. Əlbəttə ki, bu müxtəlif yerlərdə müxtəlifdir. Həyatdakı əksər hadisələr, yəni çox hadisələr normal paylanmaya tabe olur. Ona görə normal paylanma statistikanın əsas paylanma qanunlarından biridir. Demək, gəlin mən bu hissəni pozum. Bir başqa misal verim. Deyək ki, məsələn, normal paylanmada müxtəlif, yəni bu zəng formasında olan işarə müxtəlif formada ola bilər. Deyək ki, məsələn, biz bayaqki misalda biz dedik ki, yəni bizdə normal paylanma bu formada, yəni paylandı. Azərbaycan əhalisinin orta boyu bu formada paylandı. Boyları bu formada paylandı. Məsələn, ola bilər ki, elə bir paylanma olsun ki, yəni belə bir misal çəkirəm, paylanma bu formada paylansın. Belə bu formada paylansın. Belə də ola bilər. Ola bilər ki, paylanma olsun, bu formada paylansın. Deyək ki, məsələn, belə bir paylanma olsun. Bu da yenə də bizim götürdüyümüz o məcmu yoxdur mu? O məcmu, məcmunun xüsusiyyətindən asılıdır. Gəlin, bu misalı burada mən konkret olaraq misal üzərində verək. Deyək ki, məsələn, Azərbaycanda əhalinin müəyyən təbəqələri arasında paylanmadan söhbət gedir. Gəlin, belə bir, yəni mən burada bir xətt çəkirəm. Deyirəm ki, deməli, ölçü üçündür ki, məsələn, boydan söhbət gedirsə, iki fenomen üçün boy ölçüsü edirik. Birini deyirəm ki, boy ölçüsünü edirəm uşaqlar üçün, yəni körpələr üçün, yeni doğulan körpələr üçün, yeni doğulan körpələr. İkincisində isə bölgünü edirəm. Artıq yəni yaşlılar üçün, yəni yaşlılar üçün yox, belə deyək də, ona deyirlər, yəni orta yaşlılar üçün olsun, orta yaşlılar üçün. Yəni ümumiyyətlə yaşlılar üçün, yəni gənc yaşını keçmiş yaşlılar üçün, yaşlılar. Yəni böyük yaşlılar üçün. Deməli, əlbəttə ki, bizim gözləmimizə uyğun olaraq, yəni bizim gözləmimizə, əgər bu sıfırdırsa, bu isə, bu buradan başlanğıc nöqtə sıfırdırsa, buradakı, məsələn, boyun ən maksimal deyək ki, məsələn, 3 metrdirsə, düzdür, 3 metr adama rast gəlinmir, amma yenə də bu xətti belə götürsək, deməli, yeni doğulan körpələrin orta boyu, deməli, deyək ki, buradan belə bir rəqəm yaza bilərik burada, 0,5, yəni 50 santimetr. 5 metr, 50 santimetr civarını dəyişir. Ola bilər ki, yeni doğulan körpələrin yəni ən minimal uzunluğu olsun 40 santimetr, yəni 0,4. Ola bilər ki, məsələn, bəziləri uzun olsun, 0,6 olsun. Amma çox böyük bir rəngli dəyişmir. Yəni, bu ölçüdə dəyişilir. Düzdürmü? Deməli, buradakı artıq paylanma necə olacaq? Yəni, sayı etibarına götürür, paylanma formada belə bir normal paylanma bu formada bir figur alacaq. Amma orta yaşlılar üçün gəl götürək. Orta yaşlıların yəni orta boyu nə qədər olacaq? Yəni özü düşünək bir orta boy kimi götürək burada. Məsələn 1.80 məsələn deyək. 1.75 götürək, fərq etməz. Yəni xırda boyu olanlar da var. Elə adamlar var məsələn boyu məsələn 1 metrdir. Amma elə adamlar var, məsələn onların boyu məsələn 2 metr
40 santi ya 2 metr 20 santi olur belə bir boylar ya 2 metr falan. İndi Azərbaycanca xüsusiyyəsində necədir bilmirəm. Və paylanma necə olacaq? Gəlin bunu biraz belə daha səliqəli formada eləyək. Paylanma bu formada olacaq. İki fenomendir. İki əhali qrupundan söhbət gedir. Bir orta yaşlı insanlar, bir də yeni doğulan körpələr. Burada məsələ nədən gedir? Yəni deməli normal paylanma niyə bu formada aldı? Birinci göstərir ki, orta yaşlı birinci göstərir ki, yəni körpələrin orta boyu, yəni çox böyük bir yəni diapazonda paylanmayıb. Yəni maksimum uşaq, yeni doğulan uşaq 40 sm ola bilər. Minimum 40 sm, maksimum da 60 sm. Yəni buradakı deməli varians nə qədərdir? Təqribən məsələn deyək ki, indi hesabımıza görə, yəni standart deviation-dan söhbək, standart sapma nə qədər olar? Deyək ki, məsələn 0.1 yəni olacaq. Yəni 0.1, yəni 0.1, yəni 10 sm. Yəni 10 sm arasında dəyişəcək. Deməli, yəni paylanma bu istiqamətə və bu istiqamətə 10 sm arasında dəyişəcək. Yəni bizim uşaqlar üçün orta boy, yəni ortalamanı götürsə bizim nədir? Riyazi gözləmə müdürsə, mü bizdə nə dəyişəcək? Plus minus 10 sm. Yəni civarında dəyişəcək. Düzdürmü? Amma burada isə artıq bu hissədə isə fərqlidir. Orta yaşlılar üçün fərqlidir. Bizim ortalamamız orta yaşlılar üçün nə qədərdir? Population olduğu üçün biz belə mü yazırıq. 1.8. Paylanması nə qədər olacaq? Bura o qədər 1 metr, bura qədər də 2.4 metr. Nə qədərdir? Yəni aşağı yuxarı gəlin belə deyək də bunu da normal formada götürək. Yəni bizim yəni bölünmə rahat olsun. Buradan buraya nə qədərdir? 60 sm. Buradan da 60 sm çıxıram. Qalır o 1.2. Deməli üstə gəlsin, çıxılsın 60 sm. Baxın, burada paylanmanın yəni bu istiqamətdə və bu istiqamətdə paylanma, yəni ortalamadan sağa və sola paylanma, yəni nə formada dəyişəcək? 60 sm sağa, 60 sm sola. Yəni 60 sm-dən az boylular az təşkil edəcək, amma 60 sm orta boydan 60 sm-dən çox boylular, məsələn 2.4 metr boyu olanlarsa, onlar da çox az da təşkil edəcək. Əksər hansı hissədə yayılacaq? Əksər yayılacaqlar bu hissədə. Daha çox, yəni əhalinin çox hissəsi bu hissədə. Ona görə görürsüz, yəni varians bu hissədə görürsüz paylanır. Bu hissədə paylanır. İndi real misal üzərində yadınızdadırsa mən sizə deməli müəyyən bir zər üzərində mən misal vermişdim. Yəni biz cüt zəri götürüb atırıqsa, yəni kazino zərini atırıqsa, kazino zərində 2-nin düşmə ehtimalı 36-da 1-dirsə, 12-nin düşmə ehtimalı yenə də 36-da 1-dirsə, ən çox hansı rəqəmin düşmə ehtimalı var? Əlbəttə ki, 7 kombinasiyasının düşmə ehtimalı çoxdur. Bu 1-6 kimi düşə bilər, 2-5 kimi düşə bilər, 3-4 kimi, 4-3 kimi, 5-2 kimi və 1-6-1 kimi düşə bilər. Yəni 7 kombinasiyada düşə bilər. Bu 7 kombinasiya nə verir? Yəni bunun ən çox paylanması. Deməli, hansı ədəd ən çox paylanır? 7 ədədi, yəni 7 ədədi nədir burada? 1000-dir, yəni belə deyək, riyazi gözləmədir və paylanma da bunun ətrafında paylanır. Düzdür, buradakı paylanma diskret paylanmadır, diskret paylanma. Amma yenə də bu bizə nəyi xatırladır? Həmin bayaqki o zəng işarəmizi xatırladır. Daha çox o zəng işarəmizi bizə xatırladır. Fikir versəniz, belə bir o da bu formada belə bir donqar formasında, zəng formasında bir paylanma idi. Yəni paylanma əsas xüsusiyyəti budur. Yəni həyatda çox şeylər normal paylanmaya tabedir. Qaussun da dediyi, yəni bu idi. Yəni əsas fikir bu idi. Bəli, paylanma yəni bu formada görsən, bizim fx funksiyamız varsa, yəni fx funksiya nədir? Paylanmanın sıxlığı funksiyasıdır. Hansı sıxlıqda paylanır? Mü isə bizə nədir? Bu paylanmanın nə idi? Riyazi gözləməsi, yəni ortalamasıdır. Və normal paylanmanın düsturu var. Ümumiyyətlə, normal paylanmanın düsturu var. Normal paylanmanın düsturu bu formada. Fx bərabərdir 1 bölünsün, alfa vurulsun, kök altı 2 pi vurulsun, eksponensial üzərində mənfi 1 bölünsün 2, x çıxılsın beta bölünsün, alfa bölünsün 2. Burada alfa və beta nə deməkdir? Alfa və beta. Alfa və beta parametrlərdir. Alfa və beta parametrlərdir. Əgər biz alfa və betanın qiymətlərini yerinə qoysaq, yəni finit real qiymətlər olsa yerinə qoysaq, bizim aldığımız qiymətlər nədir? Yəni real qiymətlər qoyacağı yerinə, çünki burada bizim variansımız var və bizim burada alfa və beta əvəzində bizim riyazi gözləmi yerinə qoysaq aldığımız rəqəmlər var. Deməli, statistikada normal paylanmanın üçün bir də 3 sigma qanunu var. 3 sigma qanunu var. Yəni populationa, yəni məcmuyə daxil olan bireylərin, yəni gözləmlərin, müşahidələr
senin ətrafında 99% olaran, yəni gürəzi gözləmənsin ətrafında 3 sigma qədər paylanıb. Yəni 3 sigma qədər bu tərəfə və 3 sigma qədər bu tərəfə paylanıb. Əgər bizim deyək ki, məsələn, riyazi gözləməmiz orada deyək ki, daha doğrusu variansımız, yəni sigma bizim standart sapmamızdır. Əgər bizim sapmamız bizim bu formadadır da hər halda. Necə hesablayırdıq? Yəni bütün x-lərdən çıxırdıq x ortanı, kvadrata yüksəldirdik və bölürdük nəyə? N-ə. Kvadratı böyük N-ə. Bu sigma, yəni bizim standart sapmamızdır. Yəni o göstərir ki, yəni bizim ortalamadan nə qədər bu tərəfə, nə qədər bu tərəfə sapma gedib bizim deməli məcmumuzun hər bir deməli müşahidələri. Bu sigma qədər. Yəni bir sigma qədər paylanma olan hissəsinə, məsələn, təqribən bir 68% olan yəni population 68% 1 sigma qədər plus minus əraziyə düşür, 95% 2 sigma qədər düşür və 99% 3 sigma qədər düşür. Amma tamlığı ilə hamısı bir yerdə 4 sigma qədər 100% hamısı düşür bu ərazi. Yəni qırağa heç bir rəqəm çıxmır. Yəni heç bir müşahidə qırağa çıxmır. Normal paylanma, yəni ümumiyyətlə, yəni population-ın normal paylanması, yəni simmetrik olur. Yəni simmetrik o deməkdir ki, bunun deməli riyazi gözləməsi, həmçində modu eyni bir ədədin üzərinə düşür. Həm bu moddur, həm də ki riyazi gözləmədir. Yəni ümumi population riyazi gözləməsidir. Deməli bu formada işarə olunur. X-in normal paylanması bu formada işarə olunur. Buradakı birinci deməli riyazi gözləmədir. İkinci hissə onun variansıdır. Yəni birinci hissədə, yəni bunun riyazi gözləməsini göstərir. İkinci isə variansdır. Yəni, varians o deməkdir ki, yəni bayaq da dediyim kimi nə qədər yəni sapmanı göstərir bizə. Hansı variansda yəni paylanmasını göstərir bizə. Ədədin deməli bizim normal paylanma bizim population-ın hansı nə qədər hansı diapazonda paylanmasını bizə göstərir. Normal paylanmalı x o deməkdir ki, x-in riyazi gözləməsi 0, onun variansı isə biz yəni 1 qədər, yəni 1 diapazonda paylanır. Yenə də eyni də burada da belə deyək, əgər 0-dan mənfi və müsbət istiqamətdə paylanması var. Normallaşdırmanın özünün funksiyası var. Əgər siz daha da dərindən statistikanı bilmək istəyirsinizsə, bizim statistika kurslarını gözləyə bilərsiniz və ya statistika biliklərinizi artırmaq üçün, yəni bu məsələlə bağlı daha da dərindən statistikanı öyrənmək üçün normal distribution-da 0 və 1 nə deməkdir, paylanma nə deməkdir, daha dərindən bilmək üçün statistika, riyazi statistika kursuna və ya statistika kurslarına baxa bilərsiniz, kitablardan oxuyub, yəni bu haqda məlumat əldə edə bilərsiniz. Belə əziz dostlar, daha bir dərsin sonuna gəldik. Təşəkkür edirəm izlədiyiniz üçün. Hər birinizə uğurlar arzulayıram. Növbəti videolarda görüşərik. Sağ olun.